Dövrümüzün tələblərinə uyğun olaraq daha çox vertikal videolar populyar olub. Instagram üzərindən release videolar, TikTok üzərindən, həmçinin də YouTube son zamanlar short videolara üstünlük verir. DJI öz növbəsində yeni flaqman çıxartdı. Bu tənzimləyicidə, yəni DJI RS4-də vertikal mod mövcuddur. Özünün qablaşdırılmasında xüsusi paneli vardır, hansı ki, rahat şəkildə sökülür və vertikal moda keçirilir. Yeni modelində RS4-də batareya gücünü artırdı və yeni imkanlar yaratdı. Hal-hazırda gördüyünüz bu DJI RS4-ü mən sizinlə pakovkasını açacağım. Yeni flagman. Bunu avadanlıqlarımız arasına əlavə elədik. Xatırladım ki, bunu Uğurtex-dən almışam. İstənilən texnologiyanın Azərbaycanda sərfəli qiymətə satışını həyata keçirirlər. Aşağıda səhifəni qeyd edəcəm. Kimə hansı texnologiya almaq, elektronika almaq gərəkdirsə, müraciət edə bilər.